Qubanın Susay kəndi Şahtağın ətəyində, çay kənarında su bol olan ərazidə salınıb. Adı çay və bulaqların suyundan mı götürülüb, yoxsa vaxtilə burada yaşayan su tayfasından mı? Bəlkə hər ikisindən. Su soylu türk tayfaları da gedir burada ad və yaxud su, bulağı, bulaqların suyun çoxluğuna əlaqədar, məsələn, Susay adlanıb. Əsl qədim türk kəndidir. Ləhcəmiz də elə belə götürəndə alimlərin araşdırmasına görə Anadolu vilayətinə gedib çıxır. Yəni həmin o ləhcə, həmin bizdə işlənən sözlər, yəni orada da işlənilir. 4000 ildən çox yaşı olduğu deyilən Susay qədimliyini qoruyub saxlayır. Kənddə təzə tikililər çoxdur. Amma onu fərqləndirən qədim evlərdir. 400 il əvvəl aid edilən bu evlərin bəziləri artıq dağılıb. Amma bir çoxunda hələ də yaşayış var. Bütün köyünə evlərində bu taxçılar, taxça deyirlər bunlara, ref də deyirlər. Bu boşqabları, qabqacağı yığmaq üçün bunlardan istifadə edirlər. Evlər o dövrün tələbinə və ailə üzvlərinin sayına uyğun inşa edilib. Əksər evlər 2 mərtəbəlidir. Sahəsi böyükdür. Divarların eni də 1 metrdən çoxdur. Bu evlərin tikintisində o zamanın tikinti materialı hesab olunan çaydaşlarından istifadə olunub. Binanın möhkəmliyi üçün isə sement əvəzinə əhəngdən və gildən istifadə olunub. Həmçinin binanın birinci mərtəbəsini tövlə kimi, ikinci mərtəbəsi isə yaşayış üçün istifadə olunub. Evlər dostların, tanışların, qohum-qardaşın köməkliyi ilə təxminən bir ilə tikilib. Çaydaşları öküz və at arabaları ilə gətirilib. Əhəngin hazırlanması üçün quyular qazılıb. Qapılar da hamısı meşə materialından düzəltiblər. O vaxtı palıd materialı və fıstıq materialından. Onu da belə vaxta olurdu kesmək. İndi o kişilər daşırdı ki, palıdı gerek ayı qaranlığında kesəsən, fıstığı ayı ışığında kesəsən, qurt düşməsin deyə. Hələ burada indi mən sizə göstərəm pərdiləri. 10 əsr bundan qabaq olan pərdilər də hələ olduğu kimi də qalıb. Kəndin 15-ci əsrə aid edilən məscidinin qapıları da palıd ağacından hazırlanıb. İki hissəli məsciddə bir qapıdan qadınlar, ikincisindən kişilər girib namaz qılıblar. Təəssüf ki, bu günümüzə qapılardan yalnız biri qalıb. Kənd sakinlərinin sözlərinə görə 20-ci əsrin əvvəllərində kəndə səyahət edən turistlər qapılardan birini özlərlə aparıblar və həmin qapılar hazırda Avropanın muzeyləri, Avropada yerləşən muzeylərin birində sərgilənməkdədir. Palıd ağacından hazırlanan qapının üzərində həmin qapını hazırlayan ustanın adı və həmin hazırlanan tarix qeyd olunub. Qapısının üzərində Hicri təqvimi ilə 721-ci ildə hazırlandığı yazılan məscid yerli əhəmiyyətli tarixi abidə kimi qeydiyyat alınıb, qorunur. Amma 4 əsr əvvəl tikilən evlər yox. Susay kəndinin təkcə tarixi deyil, turizm sarıdan da əhəmiyyətli olan qədim evlərini qeyd alıb, qorumağa ehtiyac var. Elnur Teymurov, Elçin Qurbanov, Kamil Eldaroğlu, ASTV Xəbər.